Bilmirəm nəyimizi sevir. Heyran qalıram Allahın bu məhəbbətinə. Adam mat-məəttəl qalır. Dualarda var: Elhamdülillahi-llazi tahabbaba ilayya və huvə anni ghaniyun. Deyir, şükür olsun o Allaha ki, məni sevir, bir halda ki, mənə heç bir ehtiyacı yoxdur. Ehtiyacsız sevgi Allahın bəndəsinə olan məhəbbətidir, bəndəsinə olan sevgisidir. Niyə mən bu qədər mühüməm sənin üçün? Bu gecə Allahdan soruşum. İlahi, mən niyə bu qədər sənin üçün əhəmiyyətliyəm? Mənim qiymətim nə qədərdir ki, mənə görə Hüseyni qətlicaha göndərmisən? Ki, mən bağışlanım. Hüseyndən əzizi yox idi o dövrdə sənin üçün. Hüseyni göndərdin Kərbəlaya ki, hidayət olun, bəlkəm düzəlim. Mənim nə qədər sənin yanında qiymətim var ki, Fatımənin naləsi mənə görə ucalıb. Ki, mənim yatmış vicdanım oyansın. Razı olmasan Fatımə o zülümlərə məruz qalsın ki, onun fəryadı tək məni oyatsın. Mən nə qədər mühüməm ki, bu gecə, keçən Qədir gecəsində Əlinin alnı paralanıb, yaralanıb mənə görə, mənim hidayətim üçün. İlah, nə qədər dözəcəksən mənə? Sən öz dözümündən özümü təcrübə gətirmisən. Mən günah eləyirəm, sən nə qədər dözəcəksən? Özüm ehtimal verirəm ki, da yəqin bu dəfə vəssalam, amma sən dözürsən. Sən necə Allahsan? Dözümün nə qədərdir? Bu sevgi hardandır bəndəvə qarşı? Nəyimi sevirsən? Nəyim var sevilməli? İstənməli nəyim var? Axı, niyə bu qədər nazımdan oynayırsan? Niyə dözürsən mənim günahlarımla? Bugün gəlmiş isə deməli, yenə də fürsət verib. Adam özü inanmır ki, bu əməllərlə məni yenə qəbul edəcəksən, yenə Qədir gecəsi gəlir, adam özü heyran qalır, yenə icazə verdin gəlin. Adam vallahi təəccüblənir bu rəhmətə. Necə olur icazə verirsən, mən olsaydım icazə verməzdim. Və leysə min sifatikə ya seyyidi, canım fədə olsun ələl-əssalama. Canım fədə olsun onun münacatlarına. Və leysə min sifatikə ya seyyidi, ən təmirə bis sual, ən təmirə bis sual. Və təmnə əl-ətiyyə, deyir sənə yaraşmır mənim ağam, mənim mövlam. Allaha deyir, sənə yaraşmır, deyəsən istəyin məndən, istəsinlər verməyəsən, bu sənə yaraşmır. İstəyin demisən, ud'uni əstəcib ləkum, dua eləyin, cavab verin, biz də gəlmişik, indi sənə yaraşar ki, biz buradan əli boş qayda, onda biz səni tanımamışıq. Necə ola bilər ki, özün icazə verəsən, gələk, sonra buradan əli boş gedək, sən elə Allahsan, bax belə bir Allahı nəzər üzə gətirin dua eləyəndə. Əmin olun ki, ona yaraşmaz, bizə çox pisliklər yaraşır, amma ona heç bir pislik yaraşmır, ona yaraşmaz bizə əli boş qaytarsın. Bu qədər adamı çağır, yığ bura, denən çağırın, cavab verim, sonra desin, vermir, hə? Necə ola bilər bu? Bu mümkün olmayan bir şeydir. Gəlməyim ümid yaradır, çünki icazə verməzdim mənə yəqin ki. İcazə vermisənsə vəssalam, artıq deyəsən bağışlanmışam, artıq bağışlanmışam. Mən eşitmişəm, sənin birindən xoşun gəlməyəndə qabağına iş çıxardırsan, başını məşğul edirsən, icazə vermişsən sənə yönəlsin. Eşitmişəm, hədislərdə var. Mələklərə deyirsən, onun başına qatın ki, onun səsindən acığım gəlir, gəlməsin mənim qapıma. O gör kimlərdir ki, Allah bizard olanın əlindən, bu qədər mərhəməti ilə, bu qədər məhəbbəti ilə. Mən eşitmişəm, sən başını qatırsan sevmədiklər ön, mənə icazə vermişsən deməli, nəsə məndə var. Nəsə görmürsən, bilmirəm, amma özüm-özümdə heç bir müsbət şey görmürəm. Ya əfuvvu əl-əf, ya əfuvvu əl-əf, ya ğafuru əl-əf, ya səburu əl-əf, ya şəkuru əl-əf. Allahı çağıracaq, ey bağışlayan, ey əff edən, ey günahlardan keçən, ey səbirli, ey təşəkkür edən, ey minnətdarlıq bildirən, ilah gəlmişəm deyirəm, gəl barışaq, barışmağa gəlmişəm, özüm çağırmısan gəlmişəm, gəl barışaq, barışmasın, fəryadım ucalacaq, silahım budur, başqa əlimdən bir şey gəlmir. Bağışlamasın, ağlayaram, səni təhdid edirəm, Allah bu halı bəndəsindən qəbul eləmir, ağlama mənim bəndəm. Bağışladım səni, bağışlamaq üçün yaratmışam, rəhmətim üçün yaratmışam, neymətim üçün yaratmışam.
gəlmişik Allah qapısına deyə ilahi, bir şey elə bu xəstə ürəyimə ki, day səndən başqasına bağlanmasın. Bir şey elə. Bir şey elə bu xəstə qəlbimə ki, səndən başqasını sevməsin. Kimi sevir, sənə görə sevsin. Gedirəm, vəfasızlıqlarım görürəm, sən çağırırsan gəlmirəm. Xahiş edirəm bu ürəyimə ilham elə, səni sevməyə ilham elə. Eşitmişəm ki, sən birini sevəndə də imkan vermirsən o yolunu asın. Hər tərəfdən yolunu bağlayırsan günaha tərəf. Mən bacarmıram, mən etiraf edirəm və bugün də Qədir gecəsində də söz vermirəm sənə ki, mən də günah eləməyəcəm. Söz vermirəm, çünki çox söz vermişəm, özüm-özümü tanıyıram. Mən bir şey istəyirəm, eşitmişəm ki, bəzi bəndələrin günaha yolunu bağlayırsan. Mən fəqət bunu istəyirəm ki, mənə qalsa bacarmıram, bax, elan edirəm, bacarmıram, əlimdən tut, qoyma ki, mən günaha tərəf gedim, qoyma sənin itaətindən çıxım. Eşitmişəm, bəzi bəndələrin səsindən o qədər xoşun gəlir ki, hətta özün çağırırsan, yuxudan oyadırsan ki, dur münacat vaxtıdır. Şeyx Mürtəza Zahid, rəhmətullah əleyh, deyir, gecələr dörd bir yerindən otağımın məni çağırırdılar, Mürtəza, dur ayağa. Deyirdim, bu nədir? Əvvəl təəccübləndim, sonra gördüm, Allah mələk məmur eləyir, göndərir ki, məni münacat üçün oyatsın, məni yuxudan oyatsın. Çünki münacat səsindən xoşu gəlir bəzi bəndəsinin. Mən də səndən istəyirəm ki, bu gecə bircə dəfə məni də adımdan çağırasam. Necə onu hər gecə çağırırdın, mən səni 1000 dəfə çağıracam, mən səni 10 dəfə deyəcəm, bikə ya Allah, bikə ya Allah, nə olar bircə dəfə də sən məni səslə, bircə dəfə sən məni çağır. Mən bu gecə başa düşürəm ki, həmişə bu fürsət olmayacaq, bu fürsət müvəqqətidir. Həmişə mənə bu fürsət verilməyəcək, mən səni çağırım. Bir gün qüsul verəcəklər mənim bədənimə, meydim uzanacaq, qəssalənin əlində, qüsul verənin qəssalın əlində sağa sola çevirəcəklər. O vaxtı mən səni çağıra bilməyəcəm, dilim tərpənməyəcək. O vaxtı deyəcəm, kəş dilimdə qüdrət olardı, yenə deyərdim, bikə ya Allah, bikə ya Allah. Qorxuram məni qəbrə qoyanda dilim tutulsun, səni çağıra bilməyim. Onda xahişim budur ki, bu bir ömür hər gecə, Qədir gecəsində səni 1000 adua and verib, 1000 adua çağırmışam, bircə dəfə Qədir gecəsində sən də məni çağır. Deyirəm, mənim bəndəm, xoş gəlmirsən. Mənim bəndəm, xoş gəlmirsən, əzizim, xoş gəlmirsən, narahat olma, hədisdə var, inanın. Deyir, elə ki, birini qəbrə qoyub gedirlər, qəbrə qoyub gedəndə Allahdan nida gələr, mənim bəndəm, gördün necə vəfasızdılar. Bunlara görə mənə günah edirdin, mənim sözümdən çıxırdın, amma hamısı qoydu səni tək getdi, indi kim var ona söykənəsən? Deyir, bəndə narahat olan kimi Allahdan nida gələr, amma narahat olma. And olsun Allaha qiyamətəcən həm söhbətin özüməm, sənə elə bir nəvaziş göstərim ki, bütün varlıq aləmini təcrübə gətirir. Sənə elə bir nəvaziş göstərim. İlahi, niyə bu qədər mehribansan bilmirəm, amma sənin mərhəmətə sığınıb bu gecə qapıva gəlmişəm. Ümumiyyətlə, niyə bu anları mənə yaşadırsan? Niyə bu cənnəti mənə yaşadırsan? Niyə Ramazan ayının orucunu mənə yaşadırsan? Niyə Qədir gecəsini mənə yaşadırsan? Ümumiyyətlə, nədir? Nədir bu mərhəmətin? Nəyə görə bu anları yaşadırsan? Neçə nəfər çox ağlayır, biri Yahya peyğəmbərdir. Allahın əzabından titriyib ağlayır. Bir İmam Səccad əleyhissalamdır, İmam Hüseyn üçün ağlayıb. Biri də Həzrəti Adəmdir. Dillər yerə gələndən sonra işi ağlamaq olub. Alimlərdən birindən eşitdim. Görəsən, Adəm niyə bu qədər ağlayıb? Düzdür dillər niyə? Çünki Allahın yaxınlığında olub. O ləzzəti dadıb, düşüb gəlib bura darıxırdı o anlar üçün. İndə Məlikin Muqtədir. Allahın yanında olması, o feyzi ki, o yaşamışdı. O ləzzəti ki, o görmüşdü, bura düşmüşdü, ürəyi sıxılırdı, darıxırdı, gözünün yaşı ixtiyarsız axırdı. Bu ayda bizə cənnət yaşatmışsan, bu dəqiqələrdə bizə cənnət yaşadırsan, yenə də ay gedəcək, darıxacaq bu günlər üçün, darıxacaq. Yenə günahlar bizə hücum eləyəcək, yenə də
günahlara bulaşacaq, yenə də şeytanın əsiri olacaq və darıxacaq. Amma mən xahiş edirəm səndən, məni saxla yanında, day Ramazan ayı çıxanda səni tərk edib getməyim həmişə olduğu kimi. Saxla elə öz cənnətində qalım. Çünki qorxuram getsəm birdən qayıtmaram da. Qorxuram getsəm, tərk eləsəm də qayıtmaram. Thank you.